Martın 18-də Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva Suqovuşan qəsəbəsində inşa olunacaq yaşayış məhəlləsinin təməl qoyma mərasimində iştirak ediblər. Dövlət başçısının göstərişi ilə qaçqın və məcburi köçkünlərin doğma yurdlarına qaytarılması üçün Zəngilanın Ağalı kəndindən sonra Tərtərin Suqovuşan qəsəbəsi və Talış kəndi də tamamilə yenidən qurulur. Suqovuşan qəsəbəsində təməli qoyulan yaşayış məhəlləsi də ən müasir standartlara uyğun olaraq salınacaq. Bu layihə üçün 2 hektardan çox ərazi ayrılıb. Məhəllədə əhalinin rahatlığının təmini məqsədi ilə bütün şərait yaradılacaq. Tikiləcək binalar ümumilikdə 190 mənzildən ibarət olacaq. Bütün işlər Suqovuşan qəsəbəsinin baş planına uyğun aparılacaq.